Salam dostlar, 2023. yılı yekunlaştırdık. Bu ilin ilk videosunda, geçen yılda kanalımızda paylaşılan korkulu videoların bazılarını izleyeceğiz. Argentina'daki iddia olunan bu görüntülerde öz özüne yerlenen kreslo əks olunub. Görüntüleri daha da korkulu eden kresloya baktıkta orada hiç kim görünmese de ancak yüzgüye baktıkta kresloda eyleşen namelum məxluk görünür. Bu görüntüler Instagram sosyal şəbəkəsində paylaşılıb. Restoranda çalışan işçi görünməyən qüvvə tərəfindən sürüklənib yerə yıxdırılır. Bir çox insanlar oğlanın ayağının sürüşdüyünü iddia edirlər. Ancaq görüntülərə diqqətlə baxdıqda burada ayaq sürüşməkdən söhbət belə gedə bilməz. Bu görüntülər Pakistanda qeydə alınıb. Gecə vaxtı inəyin yanında anidən qəribə varlıq peyda olur. Qəribə varlıq anidən ortaya çıxdığı kimi anidən də yoxa çıxır. Bu video 2011-ci ildə Rockstar Festivalında qeydə alınıb. Orada olan bir nəfər qaçmağa çalışdığı an görünməyən qüvvə tərəfindən yerə yıxdırılır. Oğlan ayağa durmağa çalışarkən növbəti dəfə yerə yıxdırılır. Bir nəfər kamerası ilə ətrafı qeydə alarkən görüntülərə insana oxşayan bir canlı əks olunur. One more watching them. All right. How do you track them? It's two more black dots. Cody, how do you turn this on? Oh, what the crap? Is that a guy? The frick? What the f***? What was that? He's walking creepy. Dude, that was a skinwalker. What? Follow him. I videoed it. What the frick? That was a skinwalker. No. Chris adlı bir sosyal şəbəkə istifadəçisi görünməyən varlığın ona hücum etdiyini iddia edir. O, bunu həyətində quraşdırdığı təhlükəsizlik kamerası ilə də sübut edib. Chris deyir ki, əvvəlcə sadəcə yıxıldığımı düşündüm. Ancaq qeydə alınan görüntüləri izlədikdə isə dəhşətə gəldim. Çünki görüntülərə diqqətlə fikir verəndə daş elə bil görünməyən qüvvə tərəfindən hərəkət etdirilir. Bu videonun müəllifi avtomobili ilə hərəkətdə olarkən uçan naməlum məxluqla qarşılaşır. Görüntüləri izləyən insanlar bunun küpə girən qarı olduğunu iddia edirlər. Thank you.
Son zamanlar TikTok sosyal şebekesinde geniş yayılan bu görüntülerde küçedeki insanların nedense kaçtıkları görünür. Videonun sonunda insanların kaçma səbəbinin elifə oxşayan bir məxluq olduğu görünür. Bu görüntülər Kolumbiyada qeydə alınıb. Ata telefonunun kamerası ilə qızını qeydə alarkən arxada qara figur peyda olur. Kişi ona yaxınlaşanda figur yoxa çıxır. Bir ailə meşəlik ərazidən keçərkən anidən sürətlə kiminsə onları izlədiklərinin şahidi olurlar. Görüntülərdəki ağ rəngdə paltar geyinən figurun nə olduğu dəqiq olaraq bilinmir. Bir qrup gənc yolda hərəkət edərkən yolun qırağında dayanan bir canlı ilə qarşılaşırlar. Bəzi insanlar bu görüntülərin montaj, bəziləri isə bu canlının dünyamıza aid olan canlı növü olmadığını iddia edirlər. Bir TikTok istifadəçisi tərəfindən qeydə alınan bu videoda qəribə canlı əks olunub. Görüntülərdəki canlının nə olduğu dəqiq olaraq bilinmir. Argentinada yaşayan bir ailə qəribə varlıqlar tərəfindən narahat edildiklərindən şikayət edirdilər. Ancaq onlara heç kim inanmırdı. Ailə bunu sübut edə bilmək üçün evinin hər tərəfinə kamera yerləşdirirlər. Kameranın qeydə aldığı görüntüləri izləyən insanlar dəhşətə gəlirlər. Pakistanda kəndlərin birində insanlar mağaradan qəribə səslərin gəldiyindən şikayət edirdilər. Bir qrup gənc kamera alaraq mağaranı yoxlamağa gedirlər. Görüntülərdə mağarada qəribə varlığın olduğu görünür. Sənədləş qayrı! Sənəd! Bismillahirrahmanirrahim! Sənəd! İsmail sənəd! Sənəd! Kəfin təyək sənəd! Bismillahirrahmanirrahim! Bismillahirrahmanirrahim.
Bu görüntülər Türkiyədə qeydə alınıb. Görüntüləri qeydə alan Turqay adlı şəxs iddia edir ki, günəşin yanında naməlum planet əks olunub. Sosial şəbəkə istifadəçiləri bunun Niburu planeti olduğunu iddia edirlər. Bu görüntülər DeepWeb-də paylaşılıb. Videonu paylaşan şəxs iddia edir ki, görüntülər xəstəxana həyətində qeydə alınıb. Meksikada bir ailənin TV-yə baxdığı zaman ailənin böyük qızının qəribə şəkildə otağa girdiyi əks olunub. Görüntüləri daha da maraqlı edən, ata və balaca uşağın bu görüntülərdən qorxub qaçmasına baxmayaraq, anası isə bu halı normal qarşılayır. Bir çox insanlar bu qızın bədəninə cin girdiyini iddia edirlər. Tez-tez havada donub qalan təyyarələrin görüntüləri ilə qarşılaşırıq. Bu görüntülərdə Azərbaycan səmasında lentə alınıb. Bu görüntülərdə dünyanın bir çox yerlərində qeydə alınıb. Bu görüntülər haqqında nə fikirləşirsiniz? Zəhmət olmasa fikirlərinizi şərh bölməsində mənimlə bölüşün. Amerikalı peşəkar basketbolçu Jalen Rosen canlı yayımda müsahibə verdiyi zaman sanki donub qalır. Əslində, sosial şəbəkələrdə tez-tez robot kimi hərəkət edən məşhurların görüntüləri ilə qarşılaşırıq. Bu da onlardan bəziləri. Thank you.
Bu görüntüler Çin'de firmaların birinde kayda alınıp, firma iddia edir ki firmasındaki keçisi her gün garip hareketler edir. Küçede oturan iki nefer aniden yoka çıkırlar. Etrafta olan insanlar öz təcrüblərini gizlədə bilmirlər. Bir diğer yoxa çıxma görüntüləri də xəstəxanaların birində qeydə alınıb. Hindistanda qeydə alınan bu görüntülərdə məktəbli qızın anidən qəribə hərəkətlər etdiyi görünür. Clara adlı bir TikTok istifadəçisi iddia edir ki, evdə oturduqda aniden kapı döyültüsü eşidilir. Ancaq kapını açdıqda orada heç kimin olmadığını deyir. You gotta go. Shh, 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 shh. Calm down. What are you? Stop. Charlie, come on. I don't even know how to explain what I'm seeing. Holy hell. Çində bir nəfər supermarketlərin birində alış-veriş etdiyi an qəribə hərəkətlər etməyə başlayıb. Bu anlar təhlükəsizlik kamerasına əks olunub.
Bir ana uşağının hoş anlarını qeydə alarkən aniden uşaq otaqda kiminləsə danışmağa başlayır. Ana otağa girdikdə isə orada heç kimin olmadığı görünür. What you see? What? What do you see? Who are you saying hi to? Who are you saying hi to? Dude, you need to stop that. You're freaking me out. Come on. Pakistan'da yaşayan bir adam gece itlerin sesine uyanıp küçeye çıkır. Kişi küçeye çıktıkta orada garibe varlıkla karşılaşır. Kişi bu anları telefonun kamerası ile kayda alır. San Francisco'da kayda alınan bu görüntülerde yolun bir nöqtəsində güclü yağışın yağdığı görünür. Təhlükəsizlik kameralarında qeydə alınan bu görüntülərdə bir işçinin görünməyən varlıqla söhbət etdiyi görünür. Bu varlık kameralarda görünməsə də, işçi iddia edir ki, tanımadığı bir şəxs ona yaxınlaşaraq məlumat almaq istəyib. Bir qadın yolda gedərkən qəribə bir hadisə ilə üzləşir. Belə ki, anidən yolda sincab çıxır. Qadın bu görüntülər qarşısında təəccübünü gizlədə bilmir. He just came out of nothing! Don't run towards me! Meksikada avtoqəza nəticəsində xəstəxanaya gətirilən adam anidən qəribə hərəkətlər etməyə başlayıb. Bu anlar orada olan həkimlər tərəfindən lentə alınıb. Meksikada yerleşen bir mağarada insan figuruna oxşayan heykeller tapılıb. Bu heykellerin insanlar yoxsa təbiət tərəfindən yaradıldığı bilinmir. Stop.
jak siedzi, zobacz, tu jest szlunek, który mnisi mają przy pasie. Ona wchodzi w dół naturalnie. Ona była wyżłobiona przez ocean, który... Powiem wam tak, ty, to się w dół się schodzi. Adrian, twarz smoka. Czy dzika? A nie, to świński ryj. Nie. Z tego wieku. To jest ręka czyjaś wmurowa. Patrz się. Ale to wygląda sam. To jest gęba, wiem, twarz. Niech wyścig. Reddit sosyal şəbəkəsində bir istifadəçi yeni aldığı evində qəribə hadisələrin baş verdiyini iddia edir. Onun paylaşdığı görüntülər həqiqətən də dəhşətlidir. Bir adam dronla dağlıq ərazidə görüntüləri qeydə alarkən anidən kameraya mağarada olan qəribə canlı əks olunub. Bu canlının nə olduğu dəqiq olaraq bilinmir. Hindistanda qeydə alınan bu görüntülərdə küçədə insana bənzər suretin hərəkət etdiyi əks olunub. TikTok'da Michel Ramirez adlı bir istifadəçi iddia edir ki, evlərində gözə görünməz varlıq yaşayır. O, bunu sübut edə bilmək üçün evinə kamera yerləşdirir. Kameranın qeydə aldığı görüntüləri izləyən insanlar dəhşətə gəlirlər. Bir adam gecə saat 2-də yol gedərkən yolun qırağında dayanan qəribə qadınla qarşılaşır. Sosial şəbəkə istifadəçiləri qadının bədəninə cin girdiyini iddia edirlər.
Argentina'da bir adam heyetinde garibe canlı tapıp. Görüntülerdeki bu canlının dünyamıza ait olan canlı növü olmadığı iddia olunur. Noyabr 2023. yıl tarihinde dünyanın birçok yerinde göy yüzünde garibe görüntüler kayda alınıp. Bu da hemen görüntülerden bazılarıdır. Amerika'da yaşayan bir nəfər gecə vaxtı həyətindəki hovuzu təmizləyərkən anidən qəribə hərəkətlər etməyə başlayır. Görüntülərə diqqətlə baxdıqda qara, insana bənzər siluetin oğlana tərəf gəldiyi görünür. Lena adlı 10 yaşlı qız sosial media üçün video qeydə alarkən qəribə bir hadisə baş verir. Belə ki, otaqda olan gəlincik anidən hərəkət edir. Rosita, igual que el cuchillo mostré al principio. No sé si mostré al principio. Y este tenedor amarillo. Pues tiene, se me está cayendo todo. Perdón, se me está cayendo todo. Dos cuchillos amarillos iguales. Pues tengo esta tacita rosita y esta tacita como fucsia. Huevo. ¿Sí? Bir neçə dost gecə maşınla yol gedərkən yolda qəribə varlıqla qarşılaşırlar. Görüntülərdəki varlıq ilk baxışda insana oxşasa da, ancaq onun hərəkətlərinin normal insana xas olan hərəkətlər olmadığı görünür. Bu görüntülər küçədə quraşdırılan nəzarət kamerası ilə qeydə alınıb. Görüntülərdə bir kölgənin bir adamdan digərinə keçdiyi əks olunub. TikTok sosial şəbəkəsinə yüklənən bu görüntülər izləyənləri dəhşətə gətirib. Bir qrup gənc meşədə gəzərkən qəribə canlı ilə qarşılaşırlar. Görüntülərdəki bu qəribə canlının nə olduğu dəqiq olaraq bilinmir.
Bu görüntüler köhnədir. Bir neçə balıqçı okeanda balıq tutduğu zaman havada uçan yad planetli gəmisi ilə qarşılaşırlar. Hərbi təyyarələrdən qaçmağa çalışan UFO gəmisi suyun altına inir. Bu görüntülərdə bir başqa meşədə qeydə alınıb. Görüntülərdəki bitki öz-özünə tərpənir. Bəzi insanlar buna küləyin səbəb olduğunu iddia etsələr də, görüntülərə diqqətlə baxanda ətrafda küləyin əsmədiyi aydın görünür. Sosial şəbəkələrdə tez-tez havada donub qalan cisimlərin görüntüləri ilə qarşılaşırıq. Bu görüntülərdə dünyanın bir çox yerlərində qeydə alınıb. That plane looks like it's just hovering. Like a big one as well. Look at it for real. It looks like it's just kind of hovering there. I almost want to stop on the side of the road so you can see. Və siz bu görüntülər haqqında nə fikirləşirsiniz? Zəhmət olmasa fikirlərinizi şərh bölməsində bizimlə bölüşün. Bu görüntülər Afrikada bir qəbilə tərəfindən keçirilən dini ayin zamanı qeydə alınıb. Görüntülərdə bir adamın havaya qaldırıldığı görünür. Meksikada şəhərlərin birində sakinlər qəribə canlının cəsədini tapıblar. Sosial şəbəkə istifadəçiləri canlının Jeepers Creepers filmindəki personaja oxşadığını qeyd ediblər. ABŞ-da parkların birində olan bu ağac çöldən heç bir şey olmamasına baxmayaraq içərdən yanır. Bu hadisə 5 ildir davam edir. Bu hadisənin necə baş verdiyini heç kim izah edə bilmir. Çində kəndlərin birində yerləşən göldə insana bənzər balıq yaşayır. Yerli cəmat hər gün gəlib balığı bəsləyirlər.
onlar balığın reenkarnasyaya maruz kaldığını iddia edirlər. Küçədə hərəkət edən bir adam anidən soyğunçunun hücumuna məruz qalır. Soyğunçu adamı yerə yıxdırdığı an gözləmədiyi bir mənzərə ilə qarşılaşır. Sanki adamı naməlum məxluq xilas edir. Bu video TikTok sosial şəbəkəsində paylaşılıb. Görüntülərdəki bir adamın 20 tonluq yük maşınını qaldırıb, qırağa qoyduğu əks olunub. Bu izləyənləri şoka salıb. İspaniyada yaşayan bir qız iddia edir ki, şəkil çəkdirdikdən sonra şəkilə baxanda orada olmayan bir canlının olduğunu görür. Bunun montaj və ya real olduğu bilinmir. ABŞ-da qeydə alınan bu görüntülərdə gecə vaxtı bir qadının görünməyən qüvvənin hücumuna məruz qaldığı əks olunub. Son zamanlarda sosial şəbəkələrdə insanların anidən yoxa çıxma görüntüləri viral olmaya başlayıb. Bu da onlardan bəziləridir. Bu görüntülər Randy Stone adlı bir TikTok istifadəçisi tərəfindən paylaşılıb. Randy iddia edir ki, gecələr görünməyən varlıq tərəfindən narahat edilir. Son zamanlar sosial şəbəkələrdə tez-tez uşaqların gözə görünməz varlıqlarla oynadığı görüntülərlə qarşılaşırıq. Bu da həmin görüntülərdən bəziləridir. Thank you.
bir aile otakta televizor izledikleri zaman garibi hadise baş verir. Bu anlar evde olan tehlikesizlik kamerasıyla lente alınır. Berberxanada qeydə alınan bu görüntülərdə anidən divardakı əşyaların yerə düşdüyü əks olunub. Bir TikTok istifadəçisi gecə yatağın altından qəribə səsin gəldiyini, yatağın altına baxdıqda isə bu mənzərə ilə qarşılaşdığını iddia edir. Son zamanlar sosial şəbəkələrdə dünyanın bir çox yerində göy üzündə qeydə alınan qəribə görüntülərlə qarşılaşırıq. Bu da həmin görüntülərdən bəziləridir. Alien invasion, y'all. It's a fucking alien invasion, man. It was fun. It was nice knowing y'all. Swear to God, that's a fucking person. Dude, flash the light! If you're a person, flash the light! Okay, maybe it's not. Oh! Swear to God, that's a fucking person. Bir ana uşağın xoş anlarını qeydə alarkən otaqdakı stul öz-özünə yenilənməyə başlayır. Bu anlar kameraya görüntülənib. Liam, come here. Liam, right now. Bir neçə ay öncə ABŞ-ın Wisconsin ştatında bir qrup gənc maşınla yol gedərkən qəribə, qırmızı kürə şəklində bir cisimlə qarşılaşıblar. Sosial şəbəkələrdə geniş yayılan bu görüntülər izləyənləri çaşbaş salıb. Bəzi insanlar bunun günəş olduğunu, bəziləri də bunun dünyamıza aid olmayan bir cisim olduğunu iddia edirlər. Argentinada yaşayan bir ailə gecə uşaqlarının ağlama səsinə oyanırdılar. Valideynlər bunun səbəbini bilmək üçün
otağa kamera yerleştirirler. Kameranın kayda aldığı görüntüleri izleyen valideynler dehşete gelirler. Çünkü görüntülerde uşağın göze görünmez güve tarafından narahat edildiği görünür. Bəs siz bu görüntülər haqqında nə fikirləşirsiniz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.